Feruz bu işten 3-4 gün sonra Salameddin ailesi tarafında yoka çıkarılır. Kanalımıza Ağsurayın sakini Ruqiyyə Zeynalova müraciət edərək deyir ki, onun oğlu Feyruz Zeynalov 2001-ci ildən naməlum şəkildə yoxa çıxıb. Ruqiyyə xanımın sözlərinə görə 2001-ci ildə onun həmyerlisi Zərifə Əhmədova onlara gələrək onun qızı ilə Ruqiyyə xanımın oğlu Feyruz arasında yaxın münasibət olduğunu deyib və qızını almalı olduqlarını bildirib. Feyruz isə ona böhtan attıqlarını və belə şeyin olmadığını bildirib. Elə bu hadisədən 3-4 gün sonra Feyruz müəmmalı şəkildə yoxa çıxıb. Ruqiyyə xanım və onun yoldaşı polisə müraciət etsə də məsələ araşdırılmayıb. Və yaxın vaxtlarda yenidən şikayət etsələr də onun oğlunun yoxa çıxması araşdırılmayır. Şikayətçi deyir ki, Səlamədin Əhmədov onun oğlunun cinayətini örtbastır etmək üçün onun ikinci oğlunu və qardaşı oğlunu məhkəməyə verib. Ruqiyyə xanım aidiyyatı qurumlara səslənərək bu işin araşdırılmasını xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin dilindən eşidək. Ağsurayın Cəlal kənd sakini. Belə ki, Salahəddin Əhmədov və arvadı Təranə, anası Zərifə Əhmədovanı bizə göndərib, bildirdi ki, güya mənim oğlum, onların qızı yaxın münasibətləri olub. Mən oğlum Feyruzu çağırdım. Dedim ki, arvad deyir ki, mənim bəs kızımla yaxınlaşıbdı. Mənim oğlum dedi ki, elə bir şey ola bilməz. Şərriyirlər, məni şər atırlar. Geçsinlər, polisə versinlər. Oğlum Feyruz bu işdən 3-4 gün sonra Salameddin ailəsi tərəfində yoxa çıxarılıb. Ərim neçə dəfələrlə polisə şikayət edib. Oğlu bir neçə dəfə Xoşqədəmi verilişinə çıxıb. Bizim işimizə baxan olmayıb. Neçə dəfələrlə polisə getmişəm, prokurorla getmişəm, şikayət eləmişəm. Heç mənim oğlumun bu işinə baxan yoxdur. Oğlumu axtarmırlar. Mənim oğlumu axtarmaqdansa, mənim oğlumu, qardaşım oğlum şikayət eləyib, məhkəməyə verib tutdurmaq istəyirlər ki, mənim oğlumun qanı bassın. Mən üzümü tutub ayəti qurumlardan xahiş edirəm ki, mənim oğlumu axtarsınlar. Bu oğlumun işi örtbastır eləyənlər cəzasını çəksin.